mənim qoruyucum, mənim özümü müdafiə sığınacağımdır. Polis baxımından şükür kasat deyilik. Amma, bəli, bugün yollarda tıxacdan, döngədə nişandan, hər hansı təhlükə qarşısında müraciət edə biləcəyin polisdən çox, elə yollarda polis, döngədə polis, təhlükənin yaranmasını saniyə bə saniyə gözləyən polis var. Tıxacda yolu tənzimləməkdən, kömək üçün lazım olan vaxtdan savayı hər yerdə, müəmmalı döngələrdə peyda olar, toy bitənə yaxın şadlıq evlərinin ətrafında içkili sürücünün yolunu gözlər daha nələr nələr. Bu arada kişi içer. Niye içmemsin? Bu görüntülər 20 yanvar dairəsindəndir. Taksi sürücüləri yolun istənilən istiqamətində istədikləri kimi dayanırlar. Maraqlıdır, ərazidə yol polisi əməkdaşı olmağına baxmayaraq, heç bir sürücüyə gözün üstə qaşın var deyən olmur. Xatırladaq ki, bir müddət öncə taksi və avtobusların hərəkətini tənzimləmək işi Nəqliyyat Nazirliyindən alınaraq yol polisinə həvalə edilib. Yol polisi isə nəinki problemi tənzimləyir. Əksinə, qanuni dayanacaqda saxlayan taksi sürücülərini də incidir. Hər halda sürücülər belə deyir. Daha da gəlir, saxlayırlar, tuturlar, yəni belə yanlış eləmirlər, işləmirlər, elə özləri üçün işləyirlər. Harada tutdun içərimi, heç vaxt imkan tutduğu yerdə də elə saxlayır maşın aparış ştrafına. Avtobus sürücüləri isə bildirir ki, dayanacaqlara girmək mümkün deyil, çünki dayanacaqda əlavə avtomobillər saxlanılır. Yol polisi isə fəaliyyətsizdir. Ona baxırlar şeylər də, bu yol polisi baxır, özləri görürlər də. Mən amma müdaxilə eləmirlər də. Yox, mən heç nə deyənmərəm vallahi barədə. Özləri hər şeyin nəzarət edən var da. Maraqlıdır ki, yalnız çəkiliş qrupumuzu görən yol polisi əməkdaşları sonradan ərazidə qanunsuz saxlayan sürücülərə qarşı tədbir gördülər. Günün günorta çağında şəhər nəqliyyatında bu özbaşınalığa öz fəaliyyətsizliyi ilə tövbə verən yol polisi əməkdaşları nədənsə axşam saatlarında restoranların qarşısında istənilən vaxt peyda ola bilir. Düzdür, razıyıq, içkili avtomobili sürənlərə qarşı sərt mübarizə aparılmalıdır. Ancaq belə çıxır, yol polisi yalnız içkili sürücüləri cərmələmə işinə baxır. Belə olmasaydı, gündüz bu faktları göstərməzdik. Bir neçə gün öncə isə yol polisi Neftçilər prospektində saxladığı sürücünün sərxoş olub olmamasını yoxlayır. Görəndə ki, sürücü içkili deyil, kişi içər, niyə içməmişsən sualını verir. Haram bu arada. Sizlə bağlı. Abi, cavallar adan yığıb gətirirsən sənəsə. Dədə ama içəri şey elə, elə bir biz zavod. Yo, gəzirdim. İlənir ya bəzə ama. Bir dənə nəfəs yeri burada görürüm. Bəhtən. Mən içən deyiləm mən. Niyə içmirsən ki? Xalqın kişiləri müalicə keçmişəm. Sən də işlədin, nə var ki burada? İdmançı uşaqlar. Bax, günümüzün yol polisi əməkdaşlarının gündəli iş fəlsəfəsi bundan ibarətdir. Dəyişən və yenilənən Bakımıza həm də dəyişən və müasirləşən polis təfəkkürü lazımdır. Yoxsa sürücü ilə gizləngaç oyunu oynamaq yox. Hər halda bu təfəkkürün dəyişməkdən başqa yolu yoxdur. Elşad Bayramoğlu, İlkin Mehdiyev, Əsmər Nəcmətin qızı, ATV Xəbər. Amma vətəndaş hüquqlarını bilsə, heç bir haqsızlıqla da rastlaşmaz. Məsələn, yol polisi sürücünün hüquqlarını bilməməsindən sui-istifadə edib, maşınını əlindən alıb, cərimə meydançasına aparır. Amma qanunla sürücü icazə verməsə, yol patrul xidmətinin əməkdaşı sükan arxasına əyləşə belə bilməz. Əks halda, hər hansı hadisə baş verdiyi an məsuliyyət kimin üzərindədir? Bax, elə növbəti sujetdə detalları ilə araşdırdıq. Maşında ailə var idi. Ödənməyən cərimə var idi. Dedi ki, bəs mən maşını sürüb getməliyəm. Dedim ki, sən mən maşıma nə görə oturmalısan ki? Mən özüm sürüb gedəcəm deyə. Və ya yol polisi bəzi hallarda avtomobildə xəstə olmasına belə rəhm eləmir. Ay oğlum, o uşaq xəstədir, polisiyə çatacaq biz. O uşaq operasiyaya gedəcək. Bu uşağın nə yardımı var, hamısını bunlar eləməlidir. Eləmədi, özləri öz qanını verəcək. 21 ildir mən qanımı o uşağa görə qoydum. O da gedib qaçıb gedirdi, taksi minirdi. Taksi, siz, sizi taksidən çürtdüm mənimcə. Haram olsun, yalan ki, haram olsun. Uşağın pis vəziyyətə düşüb. Vurmalı idi mi onu? Mənə vurdum. Çalışım daxil eləmiyəm. Heç vur bil, biz köbəli keçəm. Sən onun sözü deyəsən. Sən sözü deyəsən. Vurdum. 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 Vurdum.
Sürücü etiraz etsə də, kömək istəsə də, yol polisi onun dediyini dinləmir. Ümumiyyətlə, yol patrol xidmətinin əməkdaşı saxladığı avtomobili özü sürərək cərmə meydançasına aparır. Hətta bəzi hallarda sürücü də avtomobildən düşürülür. Bəs qanun buna icazə verirmi? Yol patrol xidməti haqda təlimatda açıq-aşkar qeyd olunur ki, sürücü icazə verməsə, yol patrol xidmətinin əməkdaşı sükan arxasına əyləşə bilməz. Yalnız maşını evakuatorla müvəqqəti duracağa aparıla bilər. Sürücüyə deyilməli, sən özü sürürsən aparırsan, yoxsa biz aparaq. Biz aparaqda da iki variant. Təlimatda nəyə görə yazılıb ki, sürücü icazə verdikdə polis sürə bilər. Bu məsuliyyətə görə. Sürücü icazə vermirsə, deməli mən bu məsuliyyət sənə vermirəm. Ona görə də avtomobili polis sürə bilməz. Evakuator çağırılmalıdır. Hüquqşünas deyir ki, sürücü sükanı yol patrol xidmətinin əməkdaşına həvalə edirsə, deməli hansısa hadisə baş verərsə, sükan arxasında olan məsuliyyət daşıyır. Və avtomobil əgər polis sürürsə sürücünün razılığı ilə və yaxud da heç sürücünün razılığı olmadan, belə halda həmin avtomobillə törədilən bütün hər şeyə görə polis əməkdaşı istisnasız olaraq tək məsuliyyət daşıyır. Kimisə vurdu, öldürdü, cinayət məsuliyyətinə polis cavab olunacaq. Avtomobilə dəymiş zərəri polis əməkdaşı ödəyəcək. Bu barədə Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən hansısa münasibət bildirilmədi. Qeyd edək ki, vaxtaşırı sosial şəbəkələrdə kütləvi informasiya vasitələrində gedən görüntülərdəki faktlar yol patrol xidməti haqqında təlimatda yazılanlara əks olduğu üzə çıxır. Bəzən sürücülər yolda düşürülür və onların mənzil başına belə necə gedəcəyi heç kimə maraqlı olmur. Bu həm də sürücülərin öz hüquqlarını bilməməsindən sui-istifadə etməkdir. Elvin Dəmirli, Rəşad Ağa.